Salam dostlar, hər vaxtınız xeyir. Bugünləri mən YouTube-dan necə pul çəkmişəm, necə YouTube kanalımı aktivləşdirmişəm, onu sizə göstərəcəm addım-addım. Qeyd edim ki, Azərbaycanda bunu eləmək üçün kimə müraciət elədimsə mənə qiymət oxudular bayağı bildiyiniz. Amma dedim ki, Ayşe, sən bunu eləyərsən və elədim, ilk YouTube pulumu çəkdim. Birincisi, YouTube-dan pul qazanmaq üçün nə etmək lazımdır? Sizə etaplı şəkildə bunu deyəcəm. İlk öncə səhifə açırsınız. YouTube'un özündə mailinizi və kodunuzu heç vaxt unutmayın. Yəni bu sizin üçün lazım olacaq başqa proqramlara daxil olduqda. Daha sonra siz videoları yükləyirsiniz və videolar YouTube'un şərtlərinə uyğun olmalıdır. Orada şərtlərini, YouTube'un şərtlərini oxuya bilərsiniz. Nələrdir? Uzun uzadı bir siyasi var. Onu burada sizə danışıb sizi yormaq istəmirəm. Sonra İllik bir ilin içində 1000 izləyici və 4000 saat izlənməniz olmalıdır. Yəni bu deməkdir ki, YouTube-a qoyduğunuz videolar 8 dəqiqədən yuxarı olsa daha məsləhətdir. Amma çox maraqlı içeriklər olmalıdır ki, sizin videolarınız sizə çox pul qazandırsın. Hamı indi mənə bu sualı verəcək ki, bəs necə bilək ki, bizim 4000 saat izlənməmiz tamamdır, 1000 followumuz tamamdır. Follow ən azından görmək olur, amma ki, 4000 saat izləməni telefonda görmək olmur. Ona görə də kompüterinizdən, yalnız kompüterdən girirsiniz YouTube Studio'ya. YouTube Studio'da zaten daxil olduqdan sonra birbaşa sizin nə qədər izlənməniz olduğu, nə qədər saat qaldığı göstəriləcək. Və bunu ən çətin prosesi evə pin kod göndərməklərdir. Bəlkə də YouTube'da baxmadığım video qalmadı ki, xaricdə necə olur, Azərbaycanda necə olur, dəqiq adresə pin gəlirmi, belə deyim. Biz 4000 saat izləməni tamamladıqdan sonra üçlü doğrulama yer gəlməlidir. Birincisi, siz təsdiq edirsiniz yaşadığınız adresi, ad soyadınızı və digər prosesləri və bunlar bir neçə gün çəkirlər. Birincisi, ilk öncə mütləq qeyd edirsiniz adınızı, soyadınızı, mailinizi. Bunlar tam düzgün şəkildə olmalıdır. Yəni, sizin bank kartınızın üstündə və yaxud şəxsiyyət vəsiqənizin üstündə nədirsə, bunu onun şəklini çəkib göndərirsiniz və o şriftlərdən yazmağa məcbursunuz. Məsəl üçün, məndə Ayşədir, Ş olaraq orada yazılmadığına görə şəklini çəkib göndərmişdim və ingilis dilində İskandarova, Ayşa belə yazılır, Ayşa. Bu şəkildə yazdım, göndərdim. Və gələ pin kodun probleminə, tam 4 ay pin kodun gəlməyini gözləmişəm. Birinci pin kod göndərilir, pin kod göndəriləndən sonra bir ay ərzində gözləmə vaxtı verilir. Əgər pin kod gəlmirsə, ikinci pin kodu istəyə bilərsiniz, üçüncü pin kodu istəyə bilərsiniz və gəlir dördüncü pin koda. Nəyə görə gəlmədi? Çünki bizə həyət evi olduğuna görə dəqiq bir adres olaraq, poçt olaraq gəlmədi. Əslində, poçt özü mənə əlaqə saxlamalıydı ki, sizə mail gəlib və yaxud məktub gəlib, bunu gəlin götürün. Olmadı. Ona görə də mən düşündüm ki, artıq YouTube-dan pul çəkə bilməyəcəm. Orada da mənim haradasa yığılmışdı, 193 dollar. Dedim, yox, artıq alınmır. Və bir gün gecə saat 2-də bildiyiniz, 4-cü pinin də vaxtı bitdikdən sonra və bu arada onu 4 ay ərzində tamamlamalısınız. Günü-günə ötürmək olmaz. Daha sonra YouTube qazancıları dayandırılır. 4 ayın tamamında oradan tələb elədi ki, siz nömrənizi, şəxsiyyət vəsiqəsinizi, pasportınızın şəklini çəkirsiniz, atırsınız. Biz sizi təsdiqləyirik. Və səhər tezən oyandım ki, mənə mail gəlib, siz artıq YouTube-un iş ortağısınız. Və YouTube-dan pul qazanmaq aktivləşdi. Daha doğrusu, pul qazanmışdım zaten, onu çəkmək aktivləşdim. Sonra pulun yükləməsi üçün ay aralığı lazımdır. Ayın 20-sinə ya 22-sinə kimi pul gəlir, oturursun hesabınıza. Buna hardan baxa bilərsiniz? Google AdSense hesabına daxil olursunuz. Orada YouTube-un mailini və parolini yazırsınız. Ödəmələr qisminə keçirsiniz. Bunu video şəklində sizə göstərəcəm. Oradan kartınızı yazmalısınız. İndi gələk kart mövzusuna. Bunda böyük bir problem yaşamışdım. Nəyə görə? Mən Yellow Bank-ın kartını yoxladım, Capital Bank-ın kartını yoxladım. Sonra istənilən bütün demək olar ki, bank kartlarının hamısını yoxlamışdım, amma ki, uyğun gəlmirdi. Bizə lazım idi dollar tələb eləyən kart və mən getdim Unibank-dan 5 illik ödənilsiz şəkildə kart aldım. Düşündüm ki, ona da gəlməz. Amma axır ki, YouTube-dan pulu çəkdiyim günün 3-cü günün tamamında pulum gəldi hesaba. Onu da ekran qaydını sizin üçün göstərəcəm və pulu necə çəkmişəm, onu da göstərəcəm. Tam 299 manat 98 qəpik pul almışdım. İndi də yavaş-yavaş pul yığılır. Yenə də maraqlı içeriklər üretməliyəm ki, onlar insanlar tərəfindən sevilsin, izlənsin. Və sizə məsləhətim odur ki, hamı tərəfindən çəkilən videolar çəkməyin.
Biraz araşdırın, biraz əziyyətli videolar çəkin, amma inanın ki, bunun qarşılığı mütləq olacaq. İndi isə sizə video şəklində necə daxil ola bilərik, ekran qaydı olaraq göstərim, baxın. İlk öncə YouTube Studio proqramına daxil oluruq. Burada gördüyünüz kimi mənim nə qədər izləyicim olduğu, nə qədər dollar pul gəldiyi mənə göstərir. Və burada gəlir qisminə girib, son, misal üçün, 365 gün ərzində nə qədər pul qazanmışam göstərə bilir burada. Və qeyd edeyim ki, bunların hamısı bir gündə yüklənmir. Hər gündəlik, hər gündəlik qəpik-qəpik pullar yığılır. Və bizə əsas lazım olan burada, baxın, mən YouTube-un artıq iş ortağıyam. Və bizə əsas lazım olan Google AdSense hesabıdır. Google AdSense hesabından girib nə qədər pulu, nə vaxt çəkməli olduğunuzu təsdiqləyirsiniz. İndi sizə gəlin burada göstərim. Birinci, ödəmələr qismində profili tamamlamalısınız. Mən hələ sitələr qismini tamamlamamışam. Sol tərəfdən 3 nöqtəyə daxil oluruq. Ödəmələr qisminə keçirik. Ödəmə bilgilərinə keçirik. Və ümumi olaraq Google-un səhifəsi açılır. Buradan Azərbaycan YouTube hesabını seçirik. Və mənim qazancım göstərir. 23.03 və bu əlavə olunacaq ayda bir dəfə yeniləndiyinə görə son günlərdə gələn qazanışlarım heç biri burada deyil. Bank qeyd edeyim ki, bank hesabınızı əlavə eləyərkən orada sizin məxfi IBAN nömrəniz olur. O IBAN nömrənizdən yalnız ala bilirsiniz. Yəni IBAN-la işləməyə məcbursuz. Swift kodu, IBAN kodu. Bu mənim keçmişdə aldığım ödəmə. 196 dolar 50 sent. Amma ki, o qədər pul gəlməmişdi. Yəni mən daha çox gözləyirdim, amma kəsintisi çox olmuşdu. Və qeyd edeyim ki, YouTube-da hədsiz çox o sizə pul gəlirsə, artıq vergi sizə tətbiq olunur. Məndə az gəlir olduğuna görə vergi tətbiq olunmur. Baxın, bu şəkildə profilinizi tamamlayırsınız və sizin YouTube-unuz aktiv olur. Amma bu qədər balansı 299 manat gəlir əslində, 298 manat 98 gəlir. Sadəcə o öz kartında da var idi deyə dedim bir də hələ çəkim. Bankdan... bu da mənim çəkdiyim pul. Çox heyecanlıymış.